Təqdim edin Zəmir Tomazov. Musayev Qaragöz Qədiroğlu, Yevrax rayonunun Salalı kəndində yaşayır. Müəllim, bax bu sürücülər bura yığılıblar. Deyirlər ki, bizi şəhər mərkəzindən çıxardılar avtovağzala. Bir sərnişin kimi bu marşrutun, sizin istifadə etdiyiniz marşrutun Mingəçevir şəhər mərkəzindən çıxarılıb avtovağzala aparılması sizə nə kimi ziyan toxundura bilər? Bizə xeyli ziyanlıqla başa gəlir. Çünki mən qayıdıb gedəsi yolumu, bir də gedib hardan geri qayıdırsınız? Sünəm eləyib qayıdıb getməliyəm və əlavə məsrəfçiliyə, əlavə xərclər. Bəli, xərcə bu məsrəfçiliyə yol verir. Siz hansı kənddən dediniz? Mən Yevlax rayonunun Salalı. Salalı ki, Salalı kəndinin belə deyək, onda bazarlığınız da burdan eləyirsiniz. Bəli, bəli, bazarlığımı eləyirəm. Burdan da stansiyaya Mingəçevir marşrutuna əyləşirəm, gedib kətdə düşüb gedirəm evimə. İndi amma Umalaçı olsanız məcbursunuz vağzala gedəsiniz, vağzaldan. Mən şəllənəm, yaxud şəhər arasına icazə verərlərmi ki, görəsən 8 nömrəyə o gedir amma. 10 yığılsın, gedilsin. Özü də un ticarət mərkəzinin özündə yanımda bilə vasitə satılır. Mən onu 30-40 metr. Amma bu sürücülər sizə işinmirlər də aparanda. Un aparanda işinmirlər. Un aparanda bəli. İşinmirlər. Çünki avtobuslarda belə bir söz demirlər ki, da indi bilirlər ki, kətçiyik, gəlir yalverimiz bunlarla baş tutur. Ona görə də gətirib, məsələn, lazım olan ayın önünü kətçi baba kimi burada satırıq. Undur, nə bilim, nə bazarlığımız var, bazarlığımızı eləyib, əlimizdə sunqamızdan gedirib düşürüb, rahat kəndimizin dayanacağını da oradan deyirmiz. Yəni bunun marşrutu, sizin istifadə etdiyiniz marşrutun şəhər mərkəzinin çıxarılmasını, yəni narazılıq istəmirsiniz? Narazılıq, bəli, çünki həmişə gəlib o marşrutu biz yerində orada tapmışıq, orada əyləşmişik, oradan da getmişik çox rahatçılıqla. Məmunuq biz bunlardan. Hətta pulumuz olmayanda bizə deyiblər ki, ey beləməz, get ki, hörmət eləyirik bu səfər. Bax, bu hallar da olubdu, mən bunu qeyd eləyim. Musayev Vüqar, stansiya Mingəçevir marşrutunun sürücüsüyəm. Məlim, nə ilə bağlı çətinliyiz? Bizi bazar ətrafında qoymurlar dayanmağa. Mingəçevir şəhərin ticarət mərkəzi, bazar ətrafında dayanmağa qoymurlar. Səbəb kim nəyi bildirirlər? Valla səbəb deyirlər ki, bizim orada dayanmağımıza sərəncamımız da var. Bəli. Deyirlər ki, o sərəncamı ləğv eləmişik. 2008 ildən sərəncamımız da var. Mingəçevir şəhər icra başçısı tərəfindən sərəncamımız da var. İndiki icra başçısından bizə deyirlər ki, o sərəncamı ləğv eləmişik. Gedin vağzalda dayanın. Qoymurlar bizi burada dayanmağa. Deməli, müəllim, yəni bu məsələ belə deyək də, siz stansiya Mingəçevir ərazisində marşrutu işləyirsiniz də. Deməli, dayandığınız yerdən vağzala neçə kilometr olar təxmini? Bir 5 kilometr olar. Var, çox olar. Deməli, bu sərəncamın ləğvini göstərir ki, sərnişinlər, stansiya Mingəçevir marşrutu üzrə gedən sərnişinlər, deməli, 30 qəpik verib, avtovağzala qayıtmalıdır, 5 kilometr dala, yenidən oradan sizin marşrutunu stansiya Mingəçevir. İndi sizin sərnişinlərdən danışdırsaq, onlardan da, yəni bu, yəni sözün deyən olar mı? Bəli, olur. Bəli, olur. Siz deyin, müəllim. Mən elə bir danışıq qabiliyyətim yox. Geçəri sual elə qoy cavab versin. Siz nə ilə bağlı yığılmışsınız bura? Biz də Mingəçevir Xaldan marşrutunda işləyirik. Bəli. Özü təqdim edin Zəmir Tomazov. Məmməd Əcahil Rəcəboğlu. Məlum, sizə də deyirlər ki, sizin sərçin. Bəli, bizə də deyirlər. Biz başta 25-30 ildə oradan işləyirik. Əlimizdə sərəncamımız. Xaldan Mingəçevir marşrutunda işləyirik. Bugünkü gündə də gəliblər ki, buradan çıxın, bizim hamımızı çıxardırlar, buradan işləməyin. Biz də səbəbini öyrənmək istəyirik. Gəlirik kimə deyiriksə, deyirlər ki, gedin vağzala. Məlim, sizin marşrutun qiyməti neçədir? Bizim marşrutun qiyməti 50 qəpik. 50 qəpik. Deməli, belə bir şey deyirlər ki, siz gedin avtovağzala, indi bu əhaliyə də məcbur olur ki, 30 qəpik verib getməlidir avtovağzala, orada bəli. Sizdən 50 qəpik verib, bu olur, eləyir 80 qəpik. Bu demək, bir növü qiymət artımının artımıdır da demək olur. Bəli, bəli. Qiymət artımına şərait yaratmaqdır, əhalidən daha çox pulun çıxmağıdır, düzdür? Bəli, bəli, bəli. Vəziyyətdən maşın gedilməsi üçün şərait yaradılmasıdır, başqa bir şey deyil. Amma siz əhali üçün biraz yanacağı artıq işlədib şəhər mərkəzindən götürüb aparırdınız. Bəli, bazarın qabağından. Bir növrəsində buradan işləmişik, cəmaata xidmət eləmişik, lazımı, hamı yükünü götürür, hətta oturur, rahat gedir. Bəli, bizim cəmaatımız. Xaldan Mingəçevir marşrutunda, amma səmimi olun. Olubdum ki, kimsə gəlib deyib ki, pulum yoxdur, mən pul sapar. Dəfələrlə, adı ilə deyərəm hamısını, nətər lazımsa da. Bugünkü gündə də hələ ki, elə verəcək olan adamlarımız var bizim. Nisiyə işləyirsiniz? Nisiyə bəli. Yoxum da deyir, mümkün deyil. Gətirir deyir, toyuğumu satım. Gətirib veririm sənə. Yumurtamı qatığımı satım, sonra verərəm. Mümkündür, çox çətinlik vəziyyətdir. Özüm şahid olsun. Olur. İlham müəllim, bax, şikayətiniz nə ilə bağlıdır? Bax, bura niyə yığılmısınız? Mən sürücülər adından deyirəm, özüm də sürücüyəm. Mingəçevir xaldan sərnişin daşınma sürücüsüyəm. Bəli. Bazar ətrafında biz 30 ilə yaxında işləyirik.
Bu sərəncamı da 2008-ci ildə Mübariz müəllim veribdi, icra başçısı. Mübariz müəllim zamanı, bəli. Bəli. Veribdi. Bu sərəncam... Bundan əvvəlki Niyazi Bayramovun vaxtında da sərəncama toxunulmadı, da, eləm? Bəli, toxunulmayıbdı. İndi bu sərəncamı bizim təzə keçmiş icra başçımız, İlham İsmailov desəm. Adını bilmədiyində İlham müəllim. İlham müəllim, bir də onun mavini Məhlukə xanım bu sərəncamı ləğv edib. Nə deyirlər, ləğv etməkdə nə deyirlər məqsəd? Bax, niyə ləğv edir? Deyir, vağzala gedin. Sərnişinləri siz qaydına qalmayın. Biz vağzala qərar verdik ki, gedin vağzaldan işləyin. Gətirin, boşaldın bura, cəmaat da marşruta minsin. Sərəncam neçənci ilin sərəncamı? 2008-ci ilin. 2008-ci ilin, bu 11 ildə işləyirsiniz, 11 ildə... Hə, heç bir söz söhbət olmayıb. İndi bu təzə əmrə gəlib bu iş. Oldu. Burada da qeydiyyatı hansı var? Amma özümüz işləməyənə 93-cü ildən mən özüm şəxsən fəaliyyət göstərdim. 2008-ci ildən bu sərəncamla işləyirsiniz. Bəli. Ona qədər də işləmişik. Ləğv ediblər, elə bir pozuluşub, təzədən bu sərəncam qərar veriblər, bizə işləmişik. Sədəm əm, nə ilə bağlı şikayətdir? Bu iş bununla bağlıdır ki, mən Mingəçöldə anadan olmuşam, 64 yaşım var. İndiyə kimi də xaldana Mingəçöv işləmişəm, marşrutum oralı. İcra başçısının qabağına da yığılmamış məqsədimiz oldu ki, bizi oradan vağzala göndərdik. Şəhər mərkəzindən çıxardılar. Mərkəzindən çıxardılar, bazarın qabağına. Biz də şəhərdə bölmüş adamım. Mən vağzala gedim. İntihası vağzal, xaldan, ayaq altı deyilərdir. Biz yolun qırağından adam yığırıq. Ona görə də vağzala bizim... Dayanım, vağzala getmək, xaldala getmək üçün bir şeydir, dayanım. Vağzaldan bizim maşına minik getmiş yəni. Yağmı yevlağa, ağdaşa minik getcək. Biz bu gündə neçə... Burada neçə hafta olsun fəaliyyət göstərir xaldana? Və yaxud da stansımı getirirək. Cəmin 24. 24 maşın. Yaxşı, siz... 24 maşın, sonra. İstans mincir maşın ne kadar olar? 12 maş. 12 maş. 36 maş nedir? Adınız ne oldu sizin dediniz? Aliyev Serdar. Serdar Mehmet, sizin fikrinizde Mingəçöv şəhər hafta vağzalı 36 hafta olucu götürebilir. Hayır, o vağzalı müdür de bizi yakın koymur oraya ki siz çoksuz. Bura sıkışmışsınız. Biz böyle o da atkaz edelim. Biz izahın kavana yığılmışız. Çok adam böyle bilir ki biz takipatla da aparız. Hayır, biz yanmış kağış eləmək ki bizim işimizi yerine bərpa eləsinler. Qararı dəyişsinlər, dəyişiblər, indi bizi ləğv edirlər orada. Biz ondan xarş eləmək gəlir, bu şəhərdə böyümüş, turizm şəhərdir bura. Bura minlərlə adamlar gəlir, gedir. Ülkü dənizimiz, yaxşı parklarımız, hər şey gözəldir. Burada gələn cəmaatda pis başa düşməsinlər, biz təqibat yaratmıyoruz. Xarş eləmək gəlmiş icradan ki, bu işləri yoluna qoysun. Özü təqdim edirsən. Rasim əm, siz hansı marşrutdan istifadə edirsiniz? Xaldan Mingəçöv marşrutu. Xaldan Mingəçöv. Burada sürücülər yığılıblar, deyirlər ki, Xaldan Mingəçöv marşrutunu şəhər mərkəzindən çıxardıb Mingəçöv şəhər avtovağzalına aparmaq istəyirlər. Bir sərnişin kimi, bunun sizə maniyəsi nə ola bilər? Yəni, nə kimi bir çətinlik ola bilər? Mən sərnişin adından danışdım, qardaşım. Mənim kimi çox adamlar gəlir bu şəhərdə 100 manata, 120 manata, 130 manata fəhlə işləyir. Mən də ora getmək üçün, bunlar dediyini eləmək üçün 30 qəpik marşruta verməliyəm. Təzədən 50 qəpik oradan xaldan marşrutuna verməliyəm. Bu eləyir 80 qəpik. Amma mən evimdən 1 manat götürürəm. 50 qəpiklə gəlirəm, işlədiyim yerdə düşürəm, 50 qəpiklə də qayıdıb gedirəm. 1 manat mənə bəs eləyir. Yəni marşrutun avtovağzala getməyinə narazısınız? Əlbəttə ki, narazıyam. Həm marşrutun getməyinə narazıyam, həm də cibimə sərf eləmir. Qardaş, aldığım maaşım mən 30-40 manatını, 50 manatını yollarda xərcləyirəm. Həm də bazarlığınız da buradan edirsiniz? Bazarlığım da buradan olur. Hər gələndə də yüklü gəlirəm, yüklü gedirəm. Əlimdə sunkam olur, kətdən gəlirəm, karelok gətirirəm, nar gətirirəm, satıram, yol pul eləyirəm, süt pul eləyirəm, süt qatıq düyüm ortada hamısını, hamısı gəlmiş. Hər tərəfli çətinlikdir, ziyanlıqdır. Başa düşürsünüz. Bizim tələbimiz, bizim problemimiz budur. Oldu.